Ötən əsrin əvvəllərində Salyanda insanlar yalnız səhənglər və at arabaları ilə Kür çayından su daşımaqla içməli suyu olan tələbatlarını ödəyirdilər. Əhalini bu çətinlikdən qurtarmaq üçün Salyan Qəza İcraiyyə Komitəsinə sədrlik edən Mirbəşir Qasımovun dövründə, yəni 1924-cü ildə su qülləsinin tikintisinə başlanılır. Deyilənlərə görə Kalaşnikov soyadlı rus mühəndisinin rəhbərliyi ilə inşa edilən su qülləsinin tikintisi bir müddətdən sonra yarımçıq qalır. Səbəbin deyib ki, hörmətli sədr, əgər mən onu bütün tikəsəydim, o artıq uçardı. Deməli, Salyan rayonunun ərazisi dəniz saytından təsdiq olunmuş qaydada 2 metrə aşağıdadır. Beləliklə, su qülləsi 5 il ərzində 1929-cu ilədək tikilərək istifadəyə verilir. Tikinti zamanı 400 marka, yəni 400 il müddəti olan sementdən istifadə olunur. Hündürlüyü 32, diametri isə 8 metr olan su qülləsinin üzərində su çəni də quraşdırılıb. Tarixi sənədlərə əsasən həmin su çəninin ümumi tutumu 50 tondur. Bununla yanaşı Kür çayından nasoslarla vurulan suyu durultmaq üçün qüllənin yaxınlığında su anbarı da tikilib. O illərdə şəhər əhalisinin 30% su qülləsinin hesabına içməli su ilə təmin olunub. Qüllə ötən əsrin 70-ci illərinə kimi fəaliyyət göstərib. Bir əsrə yaxın yaşı olan su qülləsi istifadəsiz qalsa da, Salyan üçün simvolik bir abidə sayılır. Bunun hələ belə quruluşu da çox adam deyil, əli ilə göstərir ki, filan yerdir, Salyandır. Bunu belə tanıyırlar. Mən elə gəlir ki, bunu gözəl bir şəklə salmaq olar və Salyanın tarixi abidəsi kimi qorumaq olar. Pərvanə Əliyeva, Vüqar Məlikov, Salyan.